Muvafık olarak K noktasının temperaturunu, T noktasının tezliğini, M noktasının mütlak hündürlüğünü hesaplayın. Sxemdə verilən horizontallar okyan səviyyəsində iki dağ göstərilmişdir. İlk əvvəl biz kəsmə yüksəkliyi tapmalıyıq. Kəsmə yüksəkliyi 3-cü horizontalın üzərində, sağdakı horizontalda 3-cü horizontal xəttin üzərində 1500 metr göstərilmişdir. 1500-ü 3-ə bölsək, bərabərdir 500 metr. Kəsmə yüksəkliyi burada 500 metrdir. Məsələn şərtində ilk növbədə K nöqtəsinin temperaturunu soruşur. Sol tərəfdəki horizontal sxemdə ikinci horizontalın üzərində müsbət 24 dərəcə səsi yazılmışdır. Buradakı ikinci horizontalla K nöqtəsi arasındakı nisbi hündürlük fərqi 1000 metrdir. Belə ki, K nöqtəsi 4-cü horizontalın üzərində olduğu üçün K bərabərdir 2000 metr, temperatur verilən nöqtə isə 1000 metrdir. Bunların fərqi 1000 metr olduğu üçün hər 1000 metrdə 6 dərəcə temperaturun aşağı düşməsini bilərək 24 dərəcədən 6 dərəcə Selsi çıxsaq, nəticədə 18 dərəcə Selsi hesablanmış olarıq. T nöqtəsinin atmosfer təzyiqini tapmaq üçün isə T nöqtəsi 6-cı horizontalın üzərində yerləşdiyindən 6-nı 500-ə vurub 3000 metr olduğunu bilərək okyan səviyyəsində təzyiq 760 mm, yəni normal atmosfer təzyiq olduğunu bilərək 760-dan 300 mm çıxıb, nəticədə 460 mm civə sütunu taparıq. M nöqtəsinin mütləq hündürlüyü isə M nöqtəsi 4-cü horizontalın üzərində yerləşdiyindən 4-ü 500-ə vurub, M nöqtəsinin də hündürlüyü 2000 metr olduğunu tapırıq. Beləliklə, test tapşırığının cavabı A bəndidir.